yıllardır min anladılar. Öyle mesteyem bilmezem kim eynadır min anladılar. Gül nedir, bülbül nedir, sevda nedir, sehra nedir. Gül nedir, bülbül nedir, sümbül nedir, sehra nedir. Ayağı tutup canım sera sera. Bilmedim alemde hiçbir küfrü iman ansudur. Bilmedim alemde hiçbir küfrü iman ansudur. Ahmed-i Mahmud kimdir? Musa-i İsa'yı Yadında bu dünya nedir? Aman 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 aman
Təşəkkür edirəm. Respublikamızın əməkdar artisti Zakir Əliyev. Artıq siz ilkin proqramın açılışında bəlli oldu tamaşaçılar üçün də, elə bizim üçün də Seyid Əbülqasim Nabati yaradıcılığına bizi çağırış etdiniz. Əslində, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bu çağırış, bu səsləniş səbəbsiz deyil. Əvvəla xoş gördüksün hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Deyirik, valla, madam ki az əvvəl gözəl bir orta seyyah dinlədik. 1812-ci ildə Cənubi Azərbaycanda dünyaya göz açan Seyid Əbülqasim Nabati Azərbaycan şairlərindən ən məşhuru və ən müqtədirlərindəndir. Əlbəttə ki, 19-cu əsrin ən görkəmli simalarından hesab olunan Nabati, hələ sağlığında Nabati, Xan Çobanı və Məcnun təxəllüsü ilə yazdığı əsərlər sağlığında da böyük şöhrət və populyarlıq kazanmış və belə deyək də, Türk, Fars, Orta Asiya xalqları arasında geniş yayılmağa başlamışdı. Əlbəttə ki, bu şair haqqında bizə ilkin olaraq məlumatı Firidun bəy Köçərli yazırdı. O xatirələrə, ümumiyyətlə, onun həyat və yaradıcılıq fəaliyyətindən bugün kifayət qədər danışacaq, amma bildiklərimizi bir balaca xatırlayaq. Əlbəttə ki, o dərviş silkinə daxil olub və dünyanın şövkət malına heç vaxt etina etməzdi. Əlbəttə ki, bu Nabati yaradıcılıq barəsində bizə geniş məlumatı əməkdar incəsənət xadimi Hacı Aqil Məlikov verəcək. Amma biz davam edirik. Əlbəttə ki, biz çox yaxşı bilirik ki, Seyid Əbülqasim Nabati yaradıcılığı iki böyük məktəbdən dərs almışdı. Klassik ədəbiyyatdan və şifahi xalq yaradıcılığı. Nabati yaradıcılığı öz oxucuları, insanları hansı yönə dəvət edirdi? Ümumiyyətlə, məslək və əqidə yolu nə idi? Bəlkə ilkin olaraq bundan başlayaq. Aqil müəllim, xoş gəlmişsiniz bu arada. Salamlayırıq sizi və Respublikamızın xalq artisti Firuz Əliyevin rəhbərliyi etdi. Gözəl, dəyərli muğam instrumental ansambl, əməkdar artist Mirnazim Əsədullayev. Xoş gəlmişsiniz. Zakir müəllim, sizə salamladıq az əvvəl. Xoş gəlmişsiniz. Nəbati ruhuna qovuşaq bugün Könül Dünyamız vasitəsilə. Buyurun, Aqil müəllim. Seyyid Əbülqasim Nabati böyük şair olub, çox böyük şair olub. Və özündən əvvəlki dahilərdən, Füzulidən, xüsusən Nizami Gəncəvidən, o Nizamini özünə ustad hesab eləyənlərdən olub. Hər səndir ki, bir qədər zəmanəmizdə az oxunur. Allah rəhmət olsun, Həzi Baba Hüseynov bu qəzəliyyatı o aşkar edirdi, oxuyurdu. Çünki Sovet vaxtı bu kitablar çıxanda da az çıxırdı, material azdı bu barədə, amma oxuyurdu. İndi gözəl ustad, sənətkarımız bizim Zakir müəllim elə gözəl oxudu o qəzəli. Seyid Əbülqasim Nabati qəzəl şairidir əsasən. Ümumiyyətlə, keçmiş şairlər öz qələmlərini həmişə qəzəldə sınayıblar. Qəzəl yazan şair, şair hesab olunurmuş. Çünki Füzuli deyir ki, qəzəldir səfa bəxşi əhli nəzər. Füzulu deyim bunu da. Qəzəldir səfa bəxşi əhli nəzər, qəzəldir gülü busitani hünər. Qəzəl artırar şairin qüdrətin, qəzəl bildirər nazimin şöhrətin. Qəzəl artırar şairin şöhrətin, qəzəl bildirər nazimin qüdrətin. Şeir aləmində şairi şair kimi tanıtıran qəzəl olar. Qəzəl yaza bilirsə, demək o şairdir. Buna baxmayaraq, Seyid Əbülqasim Nabati klassik ədəbiyyatın, əruz vəzinin çox müxtəlif formalarında, janrlarında da şeirlər yazmış. Amma onun digər janrlarda da qoşmaları, təzvisləri, gərailəri, təkbiyyətlər var. Əsasən qəzəlləri. Əsasən qəzəl şairi. Çox böyük qəzəl şairi olub. 19-cu əsrdə çox böyük dahilər yetişib. Onlardan biri də Əbülqasim. Təbriz yaxınlığındakı Qarabağ mahalının, Üçdübün kəndinin, kəndində anadan olmuş Seyyid Möhtərəm Üçdübün adlı böyük bir alimin, o dediş dərviş xislətli, çox dərin dünya görüşünə malik, çox savadlı bir möhtərəm bir kişinin də oğlu olub, indi atasından da təhsil alıb və qəzəllərində də hiss olunur onun savadı. İndi bir yandan da təb verib Allah ona, gözəl qəzəllər yazıb qoyub gedib bizim üçün. Mən istərdim ki, bu verilişin gedişatında onun qəzəllərinə daha çox meydan verilsin. Çünki hər gün Nabatidən danışılmır. Bugün fürsət düşüb əlimizə o kişinin şeiriyyatını çıxardı, mətahi, çiçək bazarı, çünki xiridar var. Əlbəttə, ümumiyyətlə, tarixi məlumatlara görə Seyid Əbülqasim Nabati deyirlər, Xacə Nəbizi, Şəm Təbrizi məcalədə ümumi məsləkindəndir. Allah rəhmət eləsin Firudin bəy Köçərlini. O, çox böyük xidməti olub.
Aqil bəy, ümumiyyətlə girişdə qeyd elədik. Biz dedik ki, o sağlığında nəbati artıq təxəllüs bəllidir, amma Məcnun və bir də Məcnun şah təxəllüsü yolu bunun. Xan çobanı. Sonra xan çobanı təxəllüsü. Ümumiyyətlə nəyin diktəsidir o? Bəlkə o vaxtın rejimin tələbatı idi. Yəni müxtəlif təxəllüs dəyişkənliyi təxəllüs o da səbəbsiz deyildi. Ola bilər o qədər mən onları araşdırmamışam təxəllüsləri barəsində. Sadəcə olaraq şeirlə əlaqədar sonra məsələn görünür yaşadığı mühit də ondan onu tələb edir. Xan çobanı çünki kənd yerində yaşayan adamlar həmişə bunlar kənd həyatı ilə, kənd təsərrüfatı ilə məşğul olan adamlar olublar və onların hələ təxəllüsləri və ləqəbləri də özü də bu bir qədər bir məzəli adam olub. Bunun şeiriyyatında başqa şairlərin şeirlərində olmayan çox belə biçir, çox az işlənən sözlər, sonra ifadələr var ki, biz o qəzəlləri deyəndə inşallah rast gələcək onlara. Görəcək ki, başqa şairlərdə bunlar yoxdur. Şübhəsiz, o mərada çox maraqlıdır. Bu arada icazə verin, Firuz müəllim sizi, Mirdan Azim müəllim, digər musiqiçiləri, Zakir müəllim sizə salamlayaq. Əlbəttə ki, sizin də bugün kifayət qədər deyəcək sözünüz var, musiqi şəkildə ötürdünüz sizi dinləyənlərə. Hər halda çox yaxşı bəlli olur ki, bu nəbati yaracılan tanış olanda o musiqiyə də çox yaxın bir insan olub. Onun ümumiyyətlə, bugünə qədər də doğrudan gördüyünə qədər qəzəllərin muğamsı səslənir, təsniflər üzərində oxunur. Dastançılığa çox yaxındır. Hətta onu Azərbaycanda aşıqlar çox oxuyublar, Cənubi Azərbaycanda. Dastan, məhəbbət dastanlarına çox müxtəlif səbkidə şeirlər yazıb, nəbati. O barədə maraqlıdır ki, həm xanəndələr üçün, həm də aşıq ədəbiyyatı üçün, aşıq yaradıcılığı üçün son dərəcə gərəkli bir adam olub. Çünki o sahədə də qələmin. Mən açığı çox xoşdur mənim üçün bugün bu verilişdə iştirak eləmək. Çünki Hacının söhbətləri həmişə şirindir və elmlidir. Biz öyrənirik Hacıdan. Allah uzun ömür, can sağlığı versin. Və sizdə ki, maşallah, bu gözəl bir verilişdir. Həqiqətən də, mən bilmirəm, burada nəsir var. Burada oturanda həmişə yaxşı oxumaz deyirəm. Nə gözəl. Allah Firuz müəllimə də can sağlığı versin. Bütün ansamblı salamlayıram təbii ki. Ustadımız buradadır, gözəl söhbətlər eləyəcək, xiridarlar hamısı qulaq assın. Yəni ki, daha çox danışmaqdan çox şadam. Təşəkkür edirəm dəvətinizə görə. Başa düşdük. Hər halda bu həqiqətdir ki, şairin ölümündən sonra, elə sağlığında da ölümündən sonra da onun ədəbi sənətinə doğrudan da çox böyük maraq göstərilmişdir. Təbrizdə divanı nəşr olunmuşdu. Hətta ölümündən sonra dəfələrlə bu divan nəşr olmağa başladı. Amma ilk dəfə Bakıda, Azərbaycanda 35-ci ildə onun seçilmiş əsərləri çap olunmağa başladı. Gəlin, qəzəllərdən danışaq. Qəzəllərdən danışaq. O kitabı zəhmət olmasa, Aqil müəllim. O, mən alım müəllim. Allah razını rəhmət eləsin. Dinləndə yandı dilim, dinməyəndə dil yandı. Nə eşqi gizlədə bildim, nə aşkar edən. Ürəkdə saxlamaq olmur bunları. Onun ümumiyyətlə ən çox sevdiyim qəzəllərdən də biri odur ki, ümumiyyətlə sizin ifanızı dəfələrlə eşitmişəm. Müjdə ey gül, ya dil səni görməyə canan gəldi. Hə, o Nəbatinindir. Bilirəm Nəbatinindir. Hə, Nəbatinin qəzəlidir, bəli.